Əlövsət Məmmədov Azərbaycan ordusunun gənc və yüksək istedadlı zabitlərindən olub. Nümunəvi xidməti və intellektual səviyyəsi ilə daim seçilib. İngiliz, alman və rus dillərini mükəmməl bilib peşəkar zabit. İnsaylı hərbi hissənin rabitə rəisi vəzifəsində çalışırdı. O vəzifədə onu özü qazanıb, bütün uğurları, 10 il sözsüz xidmət edibdi, onunla valideynə, ailəyə, hər bir kəsə yaxşı olub. Onun qəti səhv səhətləri olmayıb da, həmin uşağı. Allah rəhmət eləsin cəmi şəhidlərimizi. Yəni onların sayəsində biz bugünkü günü burada belə bir yığıncaq keçirdirik. Vətənə bağlı insanıydı. Elə hərb sənətini seçməsi də bu istəkdən, xüsusən düşmənə nifrətdən qaynaqlanırdı. Aprel döyüşlərində də şücaət göstərən Əlövsət Haqq Savaşına ilk gündən qoşulur. Cəbrayılın və Xocavəndin işğaldan azad edilməsi uğrunda gedən döyüşlərdə böyük şücaət göstərir. Dəfələrlə silahdaşlarının həyatını da xilas edir. Mənim balam çox mərd, vətənsevər oğlan idi. Xalqını, ailəsini, elini, obasını sevən oğlan idi. Mən balamla fəxr eləyirəm. Mənim balam evdən yox, eldən gedib. Elin balasıdır. Mayor Əlövsət Məmmədov noyabrın 8-də Xocavənddə strateji yüksəkliklər uğrunda gedən döyüşdə əbədiyyətə qovuşur. Düşmən üzərində zəfər çalmağımıza 2 gün qalmış şəhidlik zirvəsinə ucalan Əlövsətin bugün 34 yaşı tamam olur. Qısa ömrünə dünya boyda qəhrəmanlıq sıxdıran peşəkar zabit ailə başçısı kimi də nümunəvi olub. Uğrunda canını verdiyi vətənə 3 övladı əmanət qalıb. Azərbaycan ordusu onun kimi, nəinki onun kimi, çox onun sayda yüksək rütbəli zabitlərini itirdi. Amma bunun sayəsində vətənimiz işğaldan azad olundu. Vətən uğrunda, torpaq uğrunda canından, qanından keçən bir çox igidlərimiz oldu. Mayor da onlardan birisi. Mayor Əlövsət Məmmədov doğulduğu kənddə, Göranboyun Muzdurlar kəndində torpağa tapşırılıb. Döyüşlərdə göstərdiyi şücaətə görə dövlət başçısının sərəncamları ilə 3-cü dərəcəli rəşadət ordeni, eləcə də vətən uğrunda igidliyə görə Xocavəndin azad olunması medalları ilə təltif edilib. Ruhun şad olsun, cənab mayor. Şəhidlər ölməyib, ölməyib mayor. Atamın cismi də, ruhu da şaddır. O mayor ki, var gücü ilə düşmənlərə dağ çəkdi. O mayor ki, hər anında vətəndə düşünüb. Ruhun şad, məkanı cənnət olsun, mayor Əlövsət. Xaliq Qurbanlı, Fuad Quliyev, Günel Habil qızı, Cavid İsmail, ASTV Xəbər.